İyulun 16-sında Azərbaycanda Milli Azadlıq Hərəkatına başçılıq edən mütəşəkkil siyasi təşkilatın, Azərbaycan Xalq Cəbhəsinin yaradılmasından 30 il ötür. Azərbaycan Xalq Cəbhəsi 1989-cu il iyulun 16-sında Bakıda keçirilən gizli konfransla təsis edilib. AXC-nin ilk sədri Əbülfəz İlçibəy olub. Təsis konfransında 15 nəfərdən ibarət ilk idarə heyəti formalaşıb. İsa Qəmbər, Etibar Məmmədov, Hikmət Hacızadə, Leyla Yunus, Pənah Hüseyn, Nəcəf Nəcəfov, Tofiq Qasımov, Yusif Səmədoğlu, Zərdüş Əlizadə, Sabit Bağırov və Əlikram Hümbətov idarə heyətinin ilk üzvləri olublar. Onlardan üçü Azərbaycanın ikinci prezidenti Əbülfəz İlçibəy, xalq yazıçısı Yusif Səmədoğlu və Azadlıq qəzetinin ilk redaktoru Nəcəf Nəcəfov artıq dünyasını dəyişiblər. Bu təşkilat düz 6 il, 1995-ci ilin yayına, Milli Məclisə ilk çağırış seçkilərə kimi Azərbaycan Xalq Cəbhəsi adı altında fəaliyyət göstərdi. Seçkilərə qatıla bilməsi üçün partiyaya çevrilməsi tələb olunurdu və həmin vaxtdan AXC Azərbaycan Xalq Cəbhəsi partiyası oldu. Bu təşkilatı 11 il ərzində 2000-ci ilin yayına qədər mərhum Əbülfəz İlçibəy rəhbərliyə etdi. Sonradan bu partiya ən azı 3 yerə bölündü. Əli Kərimli, Mir Mahmud Mirəlioğlu və Qudrət Həsənquliyev tərəfdarları arasında. Hazırda Azərbaycan Xalq Cəbhəsi partiyasına Əli Kərimli rəhbərliyə edir. Qeyd edək ki, AXC-də bugün siyasi fəaliyyətdə olan və son illər siyasi fəaliyyətdən kənarda qalan tanınmış siyasətçilərin, millət vəkillərinin, dövlət və hökumət rəsmilərinin, iqtidarlı müxalifətli, birtərəfli bütün kəsimlərin əksər təmsilçiləri təmsil olunmuş, onun üzvü olmuşlar. Azərbaycan Xalq Cəbhəsindəki liderallar qanadına İsa Qəmbər, radikallar qanadına isə Etibar Məmmədov liderlik edib. AXC-nin rəhbərliyi, yəni idarə heyətində müxtəlif dönəmlərdə İsa Qəmbər, Tofiq Qasımov, Sabit Bağırov, Hikmət Hacızadə, Vurğun Əyyub, Pənah Hüseyn, Dilarə Əliyeva, Etibar Məmmədov, Rəhim Qaziyev, Hacı Əlikram Əliyev, Sabir Rüstəmxanlı, Ümid Canbaxışov, Yusif Səmədoğlu, Zərdüş Əlizadə, Leyla Yunus və Nemət Pənahlı təmsil olunublar. Sonradan Leyla Yunusla Zərdüş Əliyev AXC-nin rəhbərliyindən və təşkilatın sıralarından istifa verərək Sosial Demokrat qrupunu yaradıblar. Nemət Pənahlı da AXC-dən gedib. Həmçinin Etibar Məmmədov 1991-ci ilin yayında AXC-dən gedərək AMİP-i təşkil edib. 1992-ci ildə İsa Qəmbər öz tərəfdarları Vurğun Əyyub, Hikmət Hacızadə, Sabit Bağırov və digərləri ilə indiki müsavatı bərpa ediblər. Sabir Rüstəmxanlı VHP-ni, Hacı Əlikram İslam Partiyasını yaradıb. Ümid Canbaxışov öz növbəsində aktiv siyasətdən bir qədər kənarlaşıb. Rəhim Qaziyev Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti dövründə bu təşkilatın sıralarından uzaqlaşdırılıb. Nemət Pənahlı isə Turan Milli Dövlətçiliyi Partiyasını yaradıb. Azərbaycan Xalq Cəbhəsi Ali Məclisinin ilk sədri olan Tamerlan Qarayev isə Bacanağı Millət Vəkili Rasim Musabəyovla Doğru Yol Partiyasını yaradıb. Sonra həmin partiya müsavata birləşdirilib, amma Tamerlan Qarayev səfir olduğu üçün müsavata qoşulmuyub. Həmçinin AXC-nin rəhbərliyində Ali Məclisdə təmsil olunmuş siyasətçilər arasında yapın yaradıcılarından və indiki hakimiyyətin bir zamanlar tanınmış simalarından olan mərhum Murtuz Ələsgərov, keçmiş nazir Əli Nağıyev, həmçinin Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzail Ağmalı, Milli Vəhdət Partiyasının sədri Yunus Oğuz və digərləri olub. Bununla yanaşı, ADİP-in sədri Millət Vəkili Asim Mollazadə, Milli Şuranın sədri Profesor Cəmil Həsənli, KXCP-nin sədri Mir Mahmud Mirəlioğlu, sabiq deputat İbrahim İbrahimli Millət Vəkili, MDHP-nin sədri Fərəc Quliyev, BAXCP-nin sədri Qudrət Həsənquliyev, Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əli Məmməd Nuriyev, Aydınlar Partiyasının sədri, Bakı Dövlət Universitetinin professoru Qulam Hüseyin Əlibəyli, Millət Vəkili Vəhdət Partiyasının sədri Tahir Kərimli, bitərəf Millət Vəkili Əli Mənsimli, o cümlədən Zəlimxan Məmmədli, Əli Mustafayev, Aydın Kərimov, Fuad Mustafayev, Tofiq Seyidov, Naxçıvanın sabiq baş naziri Becan Fərzəliyev, Abbas Abdullah, müsavatın başqanı Arif Acılı, sabiq nazirlər Rauf Qarayev, Firudin Cəllov, İbrahim Vəliyev, o cümlədən Sahib Məmmədov və digərləri Azərbaycan Xalq Cəbhəsinin müxtəlif strukturlarında zaman-zaman təmsil olunublar.
Bununla yanaşı, indiki Yeni Azərbaycan Partiyası hakimiyyətinin baş naziri Novruz Məmmədov, Yeni Azərbaycan Partiyasının icra katibinin muavini Mübariz Qurbanlı, səfir, keçmiş nazir Vilayət Quliyevində bir zamanlar Azərbaycan Xalq Cəbhəsi üzvləri olduqları barədə mətbuatda məlumatlar var.